İnsanlar Allah barəsində kimdən soruşurdular? Buna diqqət yetirmək lazımdır. Onlar Allahın özündən, yoxsa Peyğəmbər sallallahu aleyhi və səlləmdən mi soruşurdular? Bəli, onlar Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşurdular. Allah isə belə cavab verir. Quran tərcümələrində əsasən belə tərcümə olunub. Bəndələrim məni səndən soruşduqda söylə ki, mən onlara yaxınam. Lakin ayədə onlara de ki, söylə ki, ifadəsi keçmir. Ayədə onlara de ki, deyilmir. Ayədə belə deyilir. Bəndələrim məni səndən soruşduqda, mən onlara yaxınam. Mən yaxınam. Normal tərcümələrdə artıq olan ifadə onlara de, söylə ki ifadəsidir. Ancaq ayədə bu ifadə yoxdur. Bəs niyə? Gəlin buna baxaq. İnsanlar Peyğəmbər sallallahu aleyhi və səlləmdən Allah barəsində soruşmağa gəldilər. İndiki zamanda insanlar alimlərdən, şeyxlərdən Allah barədə soruşurlar. Allah mənim dualarıma cavab verərmi? Çox günahlarım var. Mən çox namazlarımı ötürmüşəm, qəzaya vermişəm. Allah mənim dualarıma cavab verərmi? Allah məni cəhənnəmə atarmı? Yəni, insanlar hazırda bu kimi sualları elm əhlindən soruşurlar. Amma o vaxt insanlar bunu birbaşa Allah Rasulundan soruşurdular. Və ayəyə diqqət yetirsək görəcəyik ki, Allah Təala öz elçisini bir kənara qoyub, bəndələrinə birbaşa cavab verir. Yəni, Allah sizinlə və mənimlə danışmağa başlayır. O artıq Allah Rasulu ilə danışmır. Onunla söz göndərmir və belə deyir, mən yaxınam, mən səninlə danışacam. Hətta səninlə danışmaq üçün Rasuluma belə deməyəcəm. Mən özüm sənə cavab verəcəm. Bəli, budur Quranın gözəlliyi. İnsanlar gəlib Rasulullah sallallahu aleyhi və səlləmdən Allahı soruşdular. Lakin Allaha onlara veriləcək cavabı Rasulunun vasitəsi ilə demədi. Mən çox yaxınam. Allah özü bizə cavab verir. Allah ayənin bu hissəsində inni deyir. İnni əvəzliyi ərəb dilində şübhəni aradan qaldırmaq üçün istifadə olunur. Əgər kimsə şübhədədirsə, onda innə sözündən istifadə edilir. Və Allah da deyir ki, yaxın olduğumdan heç şübhə etmə. Buna şübhən olmasın. Niyə düşünürsən ki, səndən üz döndərəcəm? Sən məndən haramları işləməklə üz döndərirsən, bəli. Ancaq mən səndən üz döndərmirəm. Sən mənə itaətsizlik edirsən, sən məni xatırlamırsan belə. Mən isə yox. Sən uzaqlaşırsan, ancaq mən hər zaman yaxınam. Qarib sözü yaxın deməkdir. Allah Teala bu ayəsi ilə hər zaman sənə yaxın olduğunu bildirir. İnni qarib, həqiqətən mən hər zaman yaxınım deməkdir. Necə də möhtəşəm bir ayədir. Və ayədə başqa bir məqam da var. Bizlər Allahın neçə adının olduğunu bilirik. Ən azı 99. Allahın Əsmaül Husna dediyimiz 99 gözəl adı var. Və insanlar Allah barədə Peyğəmbərdən soruşduqda, bu insanlara lazım olan ən əhəmiyyətli adını deyir Allah. İnni qarib. Qarib sözü də Allahın adlarından biridir. Mən yaxınam. Niyə? Çünki yaxınında olanda onunla danışmaq daha asandır. Kimsə uzaqda olanda onunla danışa bilməzsən, ancaq sənə yaxın olanda onunla rahatlıqla danışa bilərsən. Kimsə sənə yaxın olanda ona hörmət göstərə bilərsən. Buna dair bir misal da verək. Məktəbdə olsanız və müəllim bir müddətlik sinifdən çıxsa, o sinifdə olduğu zaman davrandığınız kimi sinifdən çıxdıqda da eyni şəkildə davranarsınızmı? Əlbəttə xeyir. Çünki müəllim ətrafınızda olduqda fərqli davranırsınız. Müəllim yanınızdan keçir. Sadəcə yanınızdan keçəndə belə ev tapşırığını ondan gizlədirsiniz. Onun kölgəsi görsənəndə belə siz artıq narahat olursunuz. Xüsusilə də əgər sizin masanıza əyilib işinizə baxırsa. Əksər hallarda müəllimlərə qarşı reaksiya bu cür olur. Və Allah deyir ki, mənim bəndələrim səndən mənim barəmdə soruşduqda mən onlara həqiqətən yaxınam. Birinin yaxın olduğunu bildiyiniz zaman isə fərqli davranırsınız. Çünki o həmişə yaxındır. Fəinni qarib. O sizə hər zaman yaxındır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.